الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد في مال السورة الله عز وجل يقول أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إذا جاء نصر الله والفتح الله كمية وقلبة geldi زمان ورأيت الناس يدخلون في دين الله أفواجا إنسان دست دست الله ديننا gördüklərini gördükdə Fəsbih bihamdi rabbike vəstəğfirh innəhu kānatə təwwāb. Həmd dilə Rabbini təriflə və ondan bağışlanmağını dilə, həqiqətən o tövbələri qəbul edəndir. Bu surə də qardaşlar, Mədinə surələrindəndir. Bu deyir, surədə müjdə var. Peyğəmbər sallallahu əleyhi və səlləm-in əldə edəcəyi Xeyirlərə və bunun üzərinə tərtib olunan savablara diqqət çəkmə var, müjdə var. Birincisi o müjdə nədir? Allah Azzə və Cəllənin öz Rəsulu sallallahu alayhi və sallamə yardım edəcəyi. Yardım edəcəyi və onun məhkəni fəth edəcəyinə dair müjdə. Bax, Mədinə surəsidir. Artıq hicrətdən sonra hələ məhkə fəth olunmamışdı. Amma məhkənin fəth olunacağına dair və Peyğəmbər sallallahu əleyhi və səlləmə Allahın yardımının gələcəyinə dair müjdə gəlir burada. Və eyni zamanda insanların dəstə-dəstə, toplumlar şəklində İslam dininə, Allahın dininə daxil olacaqlarına dair burada bir müjdə var. Belə ki, deyir: "Onlar vaxtı ilə Peyğəmbər sallallahu əleyhi və səlləmə və Allahın dininə düşmən olduqları halda dəstə-dəstə İslama girib Peyğəmbər sallallahu əleyhi və səlləm yardımçıları və dostları olacaqlar." daha öncədən bunun müjdəsini verir Allah azza vəcəllə. Çünki hams Allah rəsuluna qarşı nə edirdilər? Savaş elirdilər, mübarizə aparırdılar, inkar elirdilər, düzdür? Burda isə Allah azza vəcəllə deyir ki, o insanlar dəstə-dəstə girəcəklər Allahın dininə və fəth gələcək sənə, nasr gələcək, yardım gələcək. Bu nədir? Müjdədir. Bu yardımdan, bu fəthdən sonra olacaq işlərə gəldikdə isə peyğəmbər sallallahu əleyhi və səlləmə Allah azza vəcəllə əmr eləyir ki, Bu fətin, bu yardımlan və bu insanların dəstə-dəstə islama, dinə girməsindən sonra sən özünə bizə şükr elə. Həm dələ, şükr elə və Allahdan bağışlanma dilə. Şeyx buyurur ki, burada həmçinin nə var? 2 işarə var. Müjdə, bir də işarə. Allahın yardımının davamlı olacağına dair işarə var. Bir var, bir dəfə gəldi, yardım kəsildi. Burada işarə var ki, əgər sən təsbihlə, şükürlə, həmdlə Allah'a şükr etsən və Allahdan bağışlanma diləsən, Allahım bu yardımı davam eləcək. Daha in gələcək Allahım bu yardımı. Bu şükürdəndir də, yəni həmd eləmək, təsbih gətirmək, istiqbal etmək bu şükürdəndir. Yəni sən bu şükrü davam elətdirsən, sənə bu yardımın davamı gələcək. Bu işarədir. Necə ki Allah azza və cəla Quran-ı Kərimdə buyurur ki: "Lə in şəkərtum lə əzidənəkum". Əgər siz şükr etsəniz, mən sizə öz naimətimi artıraram. Allahdan yardım geldi. Bu nemətdir. Siz bu nemətə, bu yardıma şükr etsəniz, bu yardımı yenə də artıraram mən. Və bu deyir, həmin o yardımın davamı və artması daha da Rəşidi Xəlifələrin zamanında və ondan sonra da görüldü. Belə ki, Allah Azzavəcələ öz yardımını davam elətdirdi. İslam başqa dinlərin getmədiyi yerlərə qədər gedib çıxdı. Başqa dinləri qəbul etmədikləri halda İslam dinini qəbul etdilər. Yəni o qədər geniş bir ərazilərə yayıldı. İndi vaxtda kimi bu baş verdi ta ki ümmətdə müxalifətlər dinə zidd, Allahın dininə zidd əməllər ortaya çıxana qədər. O zamana qədər Peyğəmbər sallallahu əleyhi və səlləmə hətta sonra Rəşidə xələfələrin zamanında, Rəşidə xələfələrdən sonra da bu yardım davam edirdi. Fətklər gedirdi. Din yayılırdı. Toplumlar dəstə-dəstə İslamı qəbul edirdilər. Həmin bu müjdə, bu işarə getdikcə davam eləyirdi. Amma o vaxt ki artıq ümmət Allahın dinində ihtilaflara düşdülər. Müxalifliklər edədlər. Allahın əmrində yeni işlər çıxartdılar. Və ondan sonra Allah onları parçalanmayla ibtila elədi. Allah onlara bir bəla, bir imtihan göndərdi. Parçalandılar onlar və ondan sonra da baş verənlər baş verdi. Də nə baş verdi, onu hamı bilir. Amma yenə də buna baxmayaraq bu ümmətə Allahın rəhməti və lütfü ağıllara sığmayacaq, xəyallara gəlməyəcək qədər yenə də genişdir. Bax. Baxmayaraq ki, ümmət parçalandı, müxalifliklər elədi, amma yenə də Allah bu ümmətə öz rəhmətini, öz lütfünü verir. Xüsusilə də bu ümmətdən o taifətün mansuraya. Hansılar ki, onlar Allahın dinindən, Allahın ipindən yapışırlar, Quran və sünnəyə doğru bir şəkildə riayət elərlər və onlar qiyamət günündə də davam edəcək, qiyamət gününə qədər bax onlara bu yardım, bu lütf, bu rəhmət, bu mərhəmət xüsusi bir şəkildə davam eləyəcək. Ta qiyamətə qədər. Amma ümumi götürəndə və o müx müxalifliklər çıxandan sonra ümmətin maşına bir çox bəralar gəldi. Amma o dinə müxalifliklərdən öncə nə idi? Allah azza vəcəllə davamlı bir şəkildə, kəsintisiz, geniş, bol bir şəkildə öz yardımını, izzətini müsəlmanlara verirdi, endirirdi yağış kimi, bir bərəkətli yağış kimi. Birinci işarə budur. Yəni əgər siz şükrəstəniz, Allah'a doğru-düzgün bir şəkildə ə Allah'a təriflər de desəniz, şükr etsəniz, bağışlanma diləsəniz bu yardım davam eləcək. Bu iş birinci işarə, ikinci işarə isə artıq Peyğəmbər sallallahu əleyhi və səlləmin əcəlinin yaxınlaşmasının işarəsidir. Peyğəmbər sallallahu əleyhi və səlləmə Allah azza vəcəllə çox dəyərli, üstün fəzilətli bir ömür bəxş eləmişdi. Və Allah azza vəcəllə Peyğəmbər sallallahu əleyhi və səlləmin ömrünə and içmişdi. Bu da onun ömrünün bərəkətliyinə əzəmətliyinə, fəzilətliyinə bir işarə idi. Və necə ki, deyir şeyx, bütün fəzilətli işlər istighfarla tamamlanır və namaz, həcc, misal çək, məsələn, namaz qıtsa əs-sələmü aleykum və rəhmətullah, əs-sələmü aleykum və rəhmətullahsa, əstəğfirullah, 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 düzdür? Fəzilətli bir işdir namaz. Və namazdan sonra sən nə edirsən? İstighfar edirsən. Fəzilətli əməl, sonu istighfar. Və peyğəmbər sallallahu əleyhi və səlləm fəzilətli bir ömrü üstün bir ömrü var idi və sonunda Allah azza vəcəllə ona bu nemətləri tamamladıqdan, kamillədikdən sonra deyir ki, istighfar elə. Bax, hər bir fəzilətli işin sonu istighfarla bitdiyi kimi Peyğəmbər sallallahu alayhi və səlləmin də fəzilətli olan ömrünün sonunda onun istighfar diləməsini istəyir Allah azza vəcəllə. Bu da deyir ona işarədir. Yəni bu istighfarla, bu şükürdən Rəbbinə görüşməyə hazırlansın və ömrü bucür tamamlansın. Sallavatu lllahi və salamuhu alayh. Və sonra nə olur? Bax, Allah Az Allah Rəsulullah sallallahu alayhi və səlləm bu Qur'anı, bu ayətləri belə təfsir eləyir və belə anlayır və belə həyatına gerçəkləşdirir ki, artıq o öz namazlarında rükusunda, səcdəsində Subhanallahu və bihamdik, Allahummağfirli duasını dey çoxaldardı. Çox altmışdır. Bax. Həmen o Allah Azərbaycan ayədə bildirdiyi kimi təsbih edərək, həm dedərək Allahdan bağışlanma diləyir. Namazlarında fikir ver. Və Peyğəmbər sallallahu əleyhi və səlləm ömrünün sonunda da bu duaları çoxaldaraq, yəni ömrü bax bucür fəzilətli və kamil, gözəl bir şəkildə tamamlandı. Sallallahu alayhi və səlləm. Rəhmetəllahu. Buca Allahdan dilərəm ki Bizlərin də ömrünü gözəl bir şəkildə tamamlamağı bizlərə müvaffəq etsin. Ya rhamukallah. Allah Subhanahu taala bizlərin ömrünü gözəlləşdirsin, özünə itayətdə, özünün tövfinin gerçəkləşdirilməkdə bizlərə yardım etsin. Müvaffəq etsin Allah Subhanahu taala bizləri. Və inşallah bununla kifayətlənirik. Subhanakallahumma hamdlik, əşhadu an la ilaha illa entə, astəğfirukə və ətubuləy.